Ürəyimdə ürəyinin əksi var. Danışanda havalanır sözümlə. Ruhum ilə əl-ələdir xəyalın. Birgə gedir arzularda izinlə. Boylanıram səhər üfüq boyunca. Doğan günəş səni görən baxışdır. Axşam olur, bulud gəlir səmaya. Qürub yeri səndən qalan naxışdır. Min bir səbəb tapmaq olur yazmağa. Həsrət imiş bu sevgiyə fəlsəfə. Səmimiyəm, içdə nə var açıram. Bir gün sənə hislərindir məhkəmə. Amma yenə ruhun üçün ovcumda yer açıram. Kəpənə yol, qanadlan gəl arada. Mən demirəm, əbədilik qovuşaq. Tozun qalsın, sən qanadan yaradı. Tozun qalsın, sən qanadan yaradı.